36 والمتجهة إلى مطار القاهرة. سوف نطير على ارتفاع 35 ألف قدم وسنقطع المسافة ما بين إسطنبول والقاهرة في حوالي ساعتين من الزمن. يرجى من جميع الركاب ضرورة ربط حزام المقعد مع وضع زهرة مقعد في الوضع الرأسي معتدل. Böyle
orada bir blank verirlər və onu doldurmağı istəyirlər. Mən doldurdum və onlara təqdim edirəm. Təqdim edəcəm. Stay with us, yeah? Yes. Thank you. Misirin paytaxtı Qahirədir və Qahirə şəhərindən Yus Forma gedən yoldur. İndi isə təxminən 2 saatdan sonra samolyot olacaq. Qahirədən Şərmanşeykə gedəcək və 1 saatlik təxminən yol bizi gözləyir. Şəhərindən indi Şərmanşeykə gedəcək. İndi onun üçün isə yerli uçuşdan istifadə etməliyik. Belə bir növbədir. Bunu keçəndən sonra artıq yerli uçuş üçün Şərmanşeykə gedəcək və orada tranzit zonaya gedib orada gözləyəcəm. İndi isə Qahirə şəhərinin Kairo aeroportundayıq və gözləyirik. İndi Şərmanşeykə gedəcək, hansı ki bir saatlik yol olacaq. Belə bir yerdə gözləyirik burada. Havalimanının ümumi mənzərəsi belədir və bizim qapı G23-dür. Deyəsə mən çox getdim və biraz gözləməli olacağam.